Livanın müxtəlif bölgələrində pagerlərin partlaması nəticəsində 2800-dən çox insan xəsarət alıb, 8 nəfər ölüb. Bu barədə Livanın Səhiyyə Nazirliyi məlumat verib. Mütəxəssislər partlayışın müxtəlif versiyalarını sadalayıblar. Birinci ehtimal ondan ibarətdir ki, qurğulara uzaqdan xakir müdaxiləsi olub. Bu durumda batareyadakı qoruyucu lövhə söndürülüb və o partlayıb. İkinci ehtimal isə belədir ki, Mossad Orta Şərq bazarına bu bitələsi qurulmuş, minalanmış pagerlər buraxıb. Üçüncü ehtimal isə ondan ibarətdir ki, İsrailli hakerlər Hizbullahın cihazlarında quraşdırdığı özünü məhvetmə sistemini sındırıblar. Bu, cihazın düşmən əlinə keçməsi durumunda işə salınır və cihaz partlayır. Livan hökuməti rabitə cihazlarının partladılmasında İsraili günahlandırıb və hadisəni cinayətkar təcavüz adlandırıb. Bu barədə Livan Nazirlər Kabinetinin mətbuat xidməti X səhifəsində yazıb. Nazirlər Şurası Livanın suverenliyinin ciddi şəkildə pozulmasını təşkil edən İsrailin bu təcavüzünü yekdinliklə pisləyib. Bəyanatda qeyd olunub ki, Livan hökuməti Yahudi dövlətinin əməllərinə görə məsuliyyət daşıması üçün BMT və bir sıra ölkələrlə əlaqə saxlayıb. Qeyd edək ki, hadisənin İsrail tərəfindən törədildiyi iddia olunsa da, qarşı tərəf bu haqda açıqlama verməyib.